Dünyada koronavirusa yoluxanlar və virustan ölənlərlə bağlı qorxunç rəqəmlər var. Hər gün bu rəqəmlər daha çox artmağa başlayır. İtaliya, İspanya, Fransa, ABŞ-da vəziyyət qorxunç hala gəlib. Ümumilikdə isə dünyada virusa yoluxanların sayı 1 milyon 200 min, dünyasını dəyişənlərin sayı isə 70 mini keçib. Hazırda isə dünyanın cavab tapmaq istədiyi bir sual var. Havalar isindikcə koronavirus məhv olacaq mı? Qeyd edək ki, bir çox dünya mütəxəssisləri havaların isti keçməsi ilə virusun zamanla məhv olacağını bildirir. Lakin bu fikrin əksini söyləyənlər də az deyil. ABŞ-ın Jackson Laboratoriyası İnstitutunun məşhur türkiyəli professoru Dəriyə Unutmaz bu barədə ilginç açıqlamalar verib. O bildirib ki, yeni tip koronavirustan ölənlərin sayı heç də 2000-ci illərdə yayılan SARS virusundan ölənlərin sayından çox deyil. Lakin koronavirusa yoluxma daha kütləvidir. Unutmazın sözlərinə görə koronavirus SARS virusuna bənzəyir, lakin fərqli şəkildə yayılır. Koronavirus SARS və MERS virusları qədər ölümcül deyil, həmin viruslara görə ölüm 30% civarındadır. Lakin koronavirus olduqca yoluxucudur və bu virusun əslində nə olduğunu və necə yoluxduğunu hələ də öyrənməyə çalışırıq. Unutmaz, havaların isinməsi ilə koronavirusun məhv olacağına dair iddialar olduğunu, lakin bunu sübut edən dəlillər olmadığını vurğulayıb. Professor həmçinin bir çox ölkələrin koronavirusu yetərincə ciddi qəbul etmədiyini, bu səbəbdən ona qarşı vaksin hazırlıqlarına gecikdiklərini bildirib. Hazırda ən yüksək texnologiyaya malik kompüterlə 10 minlərlə test aparılır. Virusa qarşı yaradılacaq vaksin üçün ən optimal dövr 1 ildir. Koronavirus hazırda çox kiçik ölçülərdə mutasiya uğrayır ki, bu da çox gözəl xəbərdir. Xəstəliyin hansı dərəcədə yayılma formasına diqqət etmək lazımdır. Məlum olduğu kimi, bu virus insandan insana birbaşa təmas yolu ilə keçə bilir. Otaqda xəstə insan asqıranda ondan olan viruslar hava vasitəsilə hər yerə yayılır. O cümlədən ətrafımızdakı əşyalara hopur. Hər bir virusun da yaşama müddəti var. Məsələn, hava soyuq olanda virus bir taxta üzərində 1-2 gün yaşaya bilirsə, havanın temperaturu 25 dərəcəni keçdikdən sonra 15 dəqiqəyə tamamilə məhv olur. Beləliklə, havanın temperaturu artdıqsa, ətrafdan gələn virus həddindən artıq azalacaq. Elm adamları qeyd edirlər ki, virus insandan insana keçirsə, burada havanın temperaturunun o qədər də önəmi yoxdur. Amma isti havada əhatəmizdə olan əşyalardan bizə virus keçməsi sıfıra inir. Məsələn, insanların kütləvi olduğu yerdə havanın temperaturu 40-45 dərəcə olsa belə, burada insandan insana keçmə ehtimalı böyükdür. Beləliklə, soyuq hava mühitində viral infeksiyaların yayılma sürəti çoxdur. Yay mövsümündə isə koronavirusun yayılması çox nadir hallarda baş verir. Bu da əsasən insanların çox sıx olduğu yerlərdə baş verə bilir. Əgər yayda insanların toplum olduğu yerlərdən mümkün qədər uzaqlaşsaq, özümüzü sığortalamış olarıq.